Mənim evimə, erməniyə atdığı raket top mərmisinə gəlib düşüb. Deyilə gün yuvarı elə belə girişmişəm ki, deyilə bunun yuvarı sıvama var. Burada bu vəziyyətdə bunu kim istəyə, bax bu vəziyyətdə kim bu sıva, bu sıvaqda dayanar mı? Kanalımıza müraciət edən Ağdam rayon 4 yol 1 qəsəbə sakini Məzahir Hacıyev bildirir ki, 44 günlük vətən müharibəsi zamanı düşmən tərəfindən atılan top mərmisi nəticəsində onun evinə ciddi ziyan deyib. Məsələ ilə bağlı Ağdam rayon icra hakimiyyətinə müraciət etsə də, cavab olaraq şikayətçiyə biz bu işlərə baxmırıq deyilib. Vətəndaş onu da bildirir ki, ayrılmış komissiya evə baxış keçirib, ancaq heç bir adekvat tədbir görülməyib. Məzahir Hacıyev ölkə başçısı İlham Əliyevə müraciət edərək ondan məsələ ilə bağlı yardım istəyir. Ağdam rayon 4 yol 1 qəsəbəsində yaşayıram. Hacıyev Məzahir Zaşirov. Mənim evimə ermənilər atdığı raket top mərmisinə gəlib düşüb 2 metr dərinliyinə partlayıbdır. Evim vaxt vəziyyətdə qaldı. Evim uçmaq təhlükəsindədir. Bax, burada var, bax, bu betonu buradan qırıbdır, bax, bu pünörələri pisinə qov, oradan oranı qırıbdır, pünörələri, pünörəmi qırıbdır, bax, bu vəziyyətdə sağıbdır, bax, bu vəziyyətdədir, vərdaş. Uşaq dəhkəsindədir, bax, bu günlədir. Bax, bu vəziyyətdə sağıbdır. 70-əm Ağdam rayonunun Zirana qətəbəsində bizim icra hakimiyyəti orada oturur. Ona şikayət eləmişəm, deyir ki, biz o şikayətə baxmırıq. Bax, bu vəziyyətdədir, bax. Oradan baxırıb gəlir ki, gün öyrənir, 10 santı vurub, altdan çıxarırıb, çıxarırıb. Kivəs qardaşı, bax. Deyirlə, gün yuvarı elə belə girişmişəm ki, deyirlə, bunun yuvarı sıvama var. Burada, bu vəziyyətdə, bunu kim istəyə, bax, bu vəziyyətdə kim bu sıva, bu sıvaqda dayanar mı? Bu, pis vəziyyətdə, bu uçmaq təhlükəsindədir. Elə büyürsək, qorxur ki, uçar, başımız uçar bu. Bax, bu vəziyyətdədir, bax. Şikayətimizi hal edir, nə tədir? Prezidentimizdən xahiş edirəm ki, bizim şikayətimiz bizə bir köməkli eləsin. 2 metrdir, dərinlikdə partlayıbdır. Bax, içərini bu vəziyyətdə salıbdır. Bax, görürsünüz. Baxın, qardaş, gəlib baxan yoxdur. Heç kim bizi dada almır, nəzarətə almır. Ölkə başından xahiş edirəm ki, bu ayırdığı pulları bu, hara yönləndirirlər, neyin edirlər, bu, niyə baxmırlar? Xahiş eləm, ölkə başçı bizi qəbul etsin, bunun şəkillərini lazım olsa çəkək yaparaq, göstərək başçımıza, prezidentimizə. Bax, biz əlimizdən nə gəlsə edək, bax, bizə köməkli eləsin, biz də bax, bu evi düzəldək. Burada kim yaşaya bilər? Bax, görsün, məmurun biri gəlir, bax, uçan evdə yaşaya bilər. Bax, biz bir vəziyyətdə yaşayırıq, bizə köməklər də qorunsun. Xahiş eləm, prezidentimizdən. İlham Əliyevdən. Bu ayrılan pulu, bu məmurlar neyinir ki, bunlar elə gəlirlər, bax, belə baxış edirlər. Bunlar düzəltdirmirlər. Əllərini gəlir. Hökumət deyir ki, əlimizdən gələn eləyəcəyik, düzəldə remont eləyəcəyik. Bax, bunu bu uçmaq təhlükəsindədir. Biz neyinir? Bax, hara şikayət edək? Məmurlar bu pulu neyinir? Para xərcləyirlər, nə tələb edirlərsə, bax, bu vəziyyətdə bizim yerimiz. Xahiş edirəm, bizə köməkləri olsun.